gənc vokalist, Azərbaycan səhnəsinin Robertinolar etkisi Eminə Minzadə Romada keçiriləcək birinci İtalyan dili mahnılar festivalına hazırlaşır. Eminin ən böyük dəstəkçisi isə dünyaca məşhur müğənni Robertinolar etdidir. Təşkilatçı Fabrizio Maşidi və Robertino Loretti-dir. O ikisi məni dəvət eləyibdir bu Roma şəhərində keçiriləcək festivala. Festival bir neçə turdan ibarətdir. Amma Robertino Loretti artıq məni bir neçə ildə tanıdığına görə məni birinci turdan azad edərək məni qala konsertə dəvət edir və mən o müsabiqənin qala konsertində iştirak edib Azərbaycanı təmsil edəcəm. Həmçinin qeyd etmək istərdim ki, bu milli festival müsabiqədir. Festival müsabiqədə digər məşhur İtaliyanın digər məşhur ifaçıları və s. iştirak edəcək. Məşhur teleaparıcı Angelo Blazetti də həmçinin orada olacaq. Ondan savayı mən Robertino Loretti ilə masterklasslar keçəcəm və cürbəcür şəhərdə keçiriləcək konsertlərdə də ifa eləyəcəm. Mən orada İtaliyan dilində 4 dənə mahnı ifa etməliyəm. Bundan qabaq mən Elia Catalana festivalında Azərbaycanın layiqincə təmsil edib birinci yerə almışdım. Bu milli festivaldır 2011-ci ildə. Və orada oxuduğum ifaları bir daha eşitmək istəyirlər. Bu Osolemia və Jamaika idi. İndi isə yeni mahnılar ora 2 dənə də hazır etmişəm. Ümumilikdə 4 dənə mahnı oxuyacağım. Bu yaxınlarda prezident təqaüdünə layiq görülüb adı Qızıl kitaba daxil olan gənc vokalistimiz bu iki uğurlarından və albüm hazırlıqlarından da danışdı. Azərbaycan Respublikası Prezidenti yanında Gənclər Fondunun keçirdiyi grant müsabiqəsinin də qalibi oldum. İnşallah payız ayında da bu vokal proyektimi nümayiş etdirəcəm. Hal-hazırda mən öz mahnılarımı yazıram və çox ciddi şəkildə mini albumum üzərində işləyirəm. Bu mini albumda deməli 4 dənədən artıq mahnı olacaq. Çox istəyirəm ki, bu minimum albüm artıq bu ilin arxına kimi çıxsın. Çünki doğrudan da bunu gözləyirəm, bunun üzərində çox işləyirəm. Bütün mahnıların sözləri və musiqisi mənə aid olacaq və ingilis dilində olacaq. Qeyd edək ki, avqustun 7-sindən 14-nə də keçiriləcək festivala Emin Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi ilə qatılacaq. Lamiyə Mustafayeva, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.